Bak Hacı Şahin'e suikast edilip, bakın, ben demirəm ki bunu. Bunu ben demirəm ki, hakimiyet kanalı değil. Buyurun bakın, bakın əziz vətənlər. Bak ne bu hakim, hamısı DTK kanallarda bunun hamısı. Bilirsiniz, bak göstereyim size. Öz elə belə də abunə yok değil, 250 mindən çox abunəsi var. Bakın, suikast, son dəqiqə, Hacı Şahin'e suikast edildi. Bakın, değerli vətənlər, görürsünüz mü? Görürsünüz mü? Hacı Şahin'e suikast edildi. Yani bu burada kulak asa bilirsiniz, 1-2 saniye. Bir. Sağlam həyat tərzi keçirən orta yaşlı bir tanınmış adamın Sağlam evlərə həyat. vəfat etməsi istər-istəməz şübhələrə yol açır. Sağlam həyat tərzi keçirən orta yaşlı bir adamın istər-istəməz şübhələrə yol açır. Ölkəmizə sevilən Yani yerlərdən bu fərqli və müsbət obrazda bir qəbul dəqiqə 50 saniyəlik deyən orada deyir belə bir həkimlə belə bir aparatur hələ getmişsə bu niyə ölməlidir? Bu sağlam adamdır axı. Bu heç vaxt ürəyindən şikayət olmayan bir adamdır. Deməli deyən həmətələrim, deyəli soydaşlarım, təcili qulaq asar. Əsas məsələyə keçək. Mehriban Əliyeva barədə danışacağım hələ. Təcili tibbi yardım şöbəsi 9000-ə çatır izləyicilərimiz. Deməli Hacı Şahin çox önəmli adamdır xalqımız üçün və xalqımız da qabilin bilgilərinə və görürsünüz mən aldığım məlumatları yazmışam. Sizə verim. İndi gör kimlə danışmışam, yazmışam. Məlumatın mənbəyinə adım kimi əminəm, etibar edirəm. Təcili tibbi yardım şöbəsi qəbul edib Hacı Şahini deyirlər. Yəni belə deyək də. Orada mən sizə göstərdim ha bəyə. Yəni kardiologiya ilə təcili tibbi yardımın sözləri bir-birini tutmur. Bir-birini indi əslində necədir onu da sizə deyəcəm. Amma hələ başına baxa. Kardiologiyanın rəhbəri rəisinlə təcili tibbi yardımın rəisinin dediyi bir-birini tutmur. Deməli kardiologiyanın rəhbəri deyir ki, elə bax burada da yazılıb. Bax burada mən göstərdim, orada yazılıb. Təcili yəni deyir bizlik deyil, təcili tibbi yardım qəbul edibdi Hacı Şahini. Baxın ha, kardiologiya deyir ki, ürəkdən əsas birinci ürəkdir da kardiologiyadır. Kardiologiya deyir biz onu müayinə eləməmişik. O, onu təcili tibbi yardım müayinə eləyibdi. Hacı Şahini. Ama, ammasına baxın ha. Hemen elə bak burada göstərdiyimdə, bak burada. Burada. Təcili, Medical Plaza'nın təcili tibbi yardımı da deyir ki. Yəni, yardıma, onu deyir Hacı Şahini biz kardiologiya göndərmişik. Deyir, o gəldi, deyir, biz onu kardiologiya göndərdik biz. Yəni baxın burada bax belə deyirlər. Bax burada iki dənə şey göstərirəm. Bax burada isə bax bu boyda yazılıdır bax burada. Bu boyda yazılıdır. Baxırsınızmı dəyərli vətənlər? Burada kardiologiya deyir ki, bu bir dənə bəyanat ha, hər yerdə deyil. Eyni bəyanat verir. Kardiologiya deyir ki, mənlik deyil. Mən onu təcili tibbi yardıma göndərdim. Təcili tibbi yardım da deyil. Mənlik deyil, mən onu ora göndərdim. Və bu mikro infarkta diagnozu qoyurlar həkimlərin rəyi. Orada zaten bir ortaya çıxardı bir saxta şey də deyəsən qoyublar. Mən isə açığını deyirəm. Bir-birini bunlar itham etsələr də Qabil Türkoğlu açığını deyir. Açığını. Deməli, əslində isə məqsəd nədir? Əslində isə məqsəd nədir? Əslində isə necə olubdu? Deməli, hər iki bax, Hacı Şahin həqiqətən gəlib. Bax, bunu görsünüz deyirəm mən. Hacı Şahin həqiqətən Medical Plaza'ya gəlibdir. Təcili tibbi yardımdan keçibdir. O, əlbəttə ki, bir balaca nəsə problem hiss eləyən, özünü göstərmək istəyən adam gəlir ora. Və təcili tibbi yardımdan keçir. Ola bilər ki, iş vaxtı gəlməyibdir. Deməli, ola bilər iş vaxtı gəlibdir. Hər nəysə, bunu deyən mərəm. Orasını deyirəm. Hə, deməli, deyəli vətənlərim, deyəli soydaşlarım. Bütün həmi kardiologiya, bunu altını cizərək deyirəm ha, altını cizərək deyirəm, həmi kardiologiya eyni zamanda təcili tibbi yardım, yəni Medical Plaza, təcili tibbi yardım, hər iki qurum Hacı Şahinin heç nəyinin olmadığını, tam sağlam olduğunu deyir. Bu da mənə elə gəlir ki, nə ilə əlaqədərdir? Sözün açıq, mən də bir sevindici xəbər alındı, ürəyim atlanır. Ürəyim atlanır. Yəni, bir balaca adam, mən məsələn İlham Əliyev qaçanda, öləndə, nə bilim, onun olanda, bəlkə mən bayılacam sevincimlə. Yəni, Mehriban Əliyeva buna təşrif ediblər. Sən Allah şükürün yerinə keçirsən. Adam istərsən həyacan, sad gözətib. İndi istər-istəməz də mənlə yaşıddır demək olar ki, mənlə 1-2 yaş böyükdür. Adam bir balaca ola bilər gedib özünü göstərməyə. Orada da kardiologiyada
təcil tibbi yardımda. Deyib ki, hacı, sənin heç nə yoxdur və elə hacıya elə mayinə də deməli mani olubdur. Bunu mən elə belə yerdən gəlməyim. Hər iki tip sektoru, kardiologiya və təcil tibbi yardım hacının heç bir problemi olmadığını deyib və rəy də verilib. Rəy də verilib. Sonradan Hacı Şahin öləndən sonra saxta sənəd düzəldiblər. Hacı Şahin öləndən sonra saxta sənəd düzəldiblər. Əvvəl Medical Plaza AST telmanını idi. Bilirsiniz ki, əvvəl Medical Plaza AST telmanı idi. Birisi də o İlham Əliyev şey eləyəndə lütfen.